Deməli, dərs tapşırıqlarının hazırlanmasına indi baxacağıq. Tədris menüsündən daxil oluruq dərs tapşırığı bölməsinə. Sağ yuxarı küncdə əlavə et düyməsini vururuq. Açılan menüdən dərs tapşırığı seçirik. Deməli, əvvəlcə iki fən üzrə gedəcəm. Bir fəndə olsun, laboratoriyası olan olsun və bir fəndə də laboratoriyası olmayan olsun. Deməli, laboratoriyası olmayan, tutaq ki, 050-511 riyaziyyat seçirik. Tədris ili 2021, semestr 1, kurs 1. Bura çıxır avtomatik həmin kursun, həmin ixtisas üzrə, həmin semestrdəki dərslərinin siyahısı. Məsələn, riyazi analiz seçək və seçirik bu tapşırığı dekanlıq hansı kafedraya göndərəcəksə, aşağıdan həmin kafedranı seçirik. Başka bir kafedranı seçdik, riyazi analiz. Sonra bunu yadda saxlayırıq. İndi dekanlığın nümayəndəsi, deməli, həmin yəni dərs üzrə bölüşdürmə aparmalıdır. Mühazirə, seminarda hansı qrup və ya qruplar varsa, onların ya mühazirə qruplarını formalaşdırmalıdır və seminarlara formalaşdırmalıdır. Varsa bir də laboratoriya. Və görürsünüz, bu düymə aktivdir, mühazirədir. Bu düymə də aktivdir seminarda, amma digər düymələr pasiv. Niyə? Çünki bunun laboratoriyası yoxdur bu dərsin. İndi tutaq ki, siz həmin bu riyazi analiz fənni üzrə siz mühazirə qruplarını formalaşdırmaq istəyirsiniz. Əlavə et düyməsinə basırıq. Baxın, sistem çıxardır ki, bu kursda bir dənə qrup var, ixtisas üzrə. Ona görə sadəcə bu qrupu çıxardır. Siz seç dediniz. Aha, düşdü ki, sizin mühazirə qrupunuz yarandı. Seminar formalaşdırmaq üçün sadəcə bu düyməyə klikləmək kifayətdir. Bunu vuran kimi sistem özü qrup üzrə seminarı formalaşdırır. Seminar dərsini formalaşdırır, belə deyək də. Laboratoriya yoxdur. Başqa sözlə, biz deməli bu dərs üzrə, bu fənn üzrə tapşırığı bitirmiş olduq. Bunu bağla deyirik. İndi siz təzdən yenə də həmin ixtisas üzrə, başqa bir fənn üzrə tapşırıq formalaşdırmaq üçün eyni prosesi izləyəcəyik. İndi gəlin, tutaq ki, elə bir ixtisas seçək ki, orada laboratoriya dərsi olsun. Məsələn, 050-105 fizika müəllimliyi seçdik. Yenə bunlar qalır. Burada birinci kurs dərslər. Məsələn, mən seçirəm laboratoriyası olan, məsələn, mexanika. Və bunu göndərək, tutaq ki, kafedraya. Yenə də yadda saxla basırıq. Aha. İndi eyni qaydada mühazirə dərsini formalaşdırmaq üçün düz seçdik. Yəni, burada ola bilər ki, bir neçə qrup olsun. Tutaq ki, 3 tane qrup var da. Siz onların ikisini birləşdirmək istəyirsə, ikisini seçib, seç deyəsiniz. Sonra yenə də üstə gələ basıb, yenidən bir də o yerdə qalan qrupu seçəsiniz. Seç. Seminarı formalaşdıraq. İndi isə laboratoriya dərsini formalaşdıraq. Aha. Sistem soruşur ki, siz bu fənn üzrə bu qrupu neçə siyə bölərsiniz laboratoriya dərsində? 2 yazırıq. Yadda saxla. Gördüyünüz kimi sistem avtomatik 2 dənə bu fənn üzrə 2 dənə yəni şu qrupu yaratdı. Yarım qrupları yaratdı. Və bağlıdır. Bu dərs üzrə həm mühazirə, həm laboratoriya, həm seminar məşğələ üzrə tapşırığı hazırdır. Bu qədər.